Ukraynada 1990-cı il 20 yanvarda Azərbaycanda Sovet ordusu tərəfindən törədilən qanlı qırğının 32-ci il dönümü ilə bağlı anım tədbiri keçirilib. Reportun Şərqi Avropa Bürosunun məlumatına görə Azərbaycanın Ukraynadakı səfirliyinin təşkilatçılığı ilə Kiyevdə baş tutan tədbirdə səfirlik əməkdaşları ilə yanaşı diaspor, yerli ictimaiyyət nümayəndələri də iştirak ediblər. Azərbaycanın Ukraynadakı səfirliyinin 3-cü katibi Təranə Sadıqovanın moderatorluğu ilə keçirilən tədbir 20 yanvar faciəsində şəhid olanların xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Tədbirdə 20 yanvar qırğını ilə bağlı video çarx da nümayiş olunub. Daha sonra çıxış edən Azərbaycanın Ukraynadakı səfiri Elmir Axundova 20 yanvar qırğını ilə bağlı o vaxtki jurnalist xatirələrini bölüşüb. 20 yanvar şəhidləri ölkənin azadlığı və müstəqilliyi naminə həyatlarından keçiblər. Onlar əsil qəhrəman və azadlıq mücahidləridir. O vaxt suverenlik uğrunda həlak olanlar Qarabağ uğrunda, torpaqlarımızın işğaldan azad edilməsi uğrunda da həlak olanlar qədər şəhidlik zirvəsinə ucalıblar, deyə o əlavə edib. Səfir törədilən qanlı hadisəyə hüquqi qiymətin verilməsini məhz sonralar Ulu Öndər Heydər Əliyevin ikinci dəfə xalqın tələbi ilə hakimiyyətə gəlişindən sonra baş verdiyini xatırladıb. Çıxış edən Ukrayna Azərbaycanlıları Radasının həmsədri, Kiyev Azərbaycanlıları Kongresinin sədri Alek Krapivin isə 20 yanvar hadisələrinin Bakıdakı şahidi kimi xatirələrini bölüşüb. O, həmin vaxt Sovet ordusu əsgərlərinin əliyalın azərbaycanlıları necə qırması ilə bağlı gördüklərini bölüşərək həmin vaxt şəhid olan yoldaşları barədə də danışıb. Çıxış edən Ukraynadakı azərbaycanlı tarixçi alim professor Fərhad Turanlı isə hadisənin siyasi tarixindən danışaraq SSR-nin o vaxtki rəhbəri Qarbaçovun və onun komandasının cinayətkar əməllərini xarakterizə edib.